İran Cəbəlütariqdə saxlanılan tankerinin azad edilməyəcəyi təqdirdə Britaniya tankerini ələ keçirəcəyini bəyan edib. Bu barədə İran Məqsədə Uyğunluq Şurasının katibi Mohsen Rezaiyə bildirib. Stat: İranın vəzifəsi eyni şəkildə hərəkət etmək və İran tankerinin dərhal sərbəst buraxılmayacağı təqdirdə Britaniya tankerini ələ keçirməkdir. Mohsen Rezaiyə Twitterdə bunu yazıb, ekspertlər isə bu gərginliyin yaxşı heç nə vəd etmədiyini bildirirlər. Cəbəlütariq boğazında son hadisə ondan xəbər verir ki, artıq İran tək Amerika siyasəti, Amerika sanksiyaları, Amerika diplomatiyası və deyil, Böyük Britaniya ilə də mübarizə aparmağa məcburiyyətində qalır və qalacaq belə görünür. Bu münasibətdən yəqin ki, gərginləşməsinə bir ara yol açacaq. Ümumiyyətlə, son hadisə də onu göstərir ki, İran öz neftini hansı yolla olursa olsun satmağa məcburdur. Çünki İranın əsas gəlir mənbəyi məhz neftdir. Düzdür, bu tanker özünə müttəfiq olan Suriyaya yollandı, amma mən özüm də İrandan qayıtmışam, bir həftə İranda oldum. Siyasi ekspertlərlə, diplomatlarla, parlamentin deputatları ilə görüşdüm. Eyni sualları mən də verdim. Bu gərginlik hansı həddə qədər inkişaf edə bilər? Bölgədə müharibə ola bilərmi? Çünki bu Azərbaycanı da narahat edir. Bəs siz İqtisadiyyatınızı necə inkişaf edəcəksiniz, nefti necə satacaqsınız? Aldığım cavab bu oldu ki, İran həqiqətən ciddi sanksiyalara üz-üzədir və hətta mümkün ki, mənə onu da deyirlər ki, nefti sata bilməz, 10 milyard dollar itkisi olsun və ona görə də qonşu dövlətlərlə də münasibətləri inkişaf etdirməyə çalışır. Amma məsələ burasındadır ki, İran onu da arzulayır ki, heç olmasa Avropa Amerikanın yanında yer olmasın sanksiyalar məsələsində. Fransanın Total şirkəti İran bazarını tərk etdi. Baxmayaraq ki, Avropa İbirliyi bəd vermişdi ki, Amerika sanksiyalarında yer almayacaq, İranı iqtisadi mənada dəstəkləyəcək, amma bundan biri baş vermir. Üstə gəldə, Böyük Britaniyanın İranın neft taşıyanından ki, həbs etməsi İranla həm Böyük Britaniya, həm də Avropa arasındakı münasibətləri gərginləşdirir. İran hal-hazırda bu vəziyyətdən çıxış yolları axtarır, qonşu dövlətlərlə münasibətləri genişləndirməyə çalışır. Amma əgər İran uranı zənginləşdirməkdə davam edərsə, necə ki, mən Tehranda bunu gördüm. Bu o deməkdir ki, İran ətrafında vəziyyət getdikcə gərginləşəcək. Hətta Avropa ölkələri belə bu halda İranı müdafiə edə bilməyəcək, dəstəkləyə bilməyəcək. Mənə elə gəlir ki, bu dəfə çox təəssüf ki, yumşalma hələ uzun müddət baş verməyəcək. 2000-ci ildə yumşalma niyə baş verdi? Çünki İranda prezident dəyişdi və yeni gələn prezident Həsən Ruhani dedi ki, bəli, biz uranın zənginləşdirilməsini dayandıra bilərik və anlaşa bilərik. Həqiqətən Barack Obama ilə saziş imzaladı. Sadəcə Donald Trump bu sazişə riayət etmədi və sazişdən çıxdı. Amma ona qədər yumşalma baş verdi. Amma indi vəziyyət gərgindir. Amerika həm İrana qarşı sanksiyalar tətbiq edir, həm də İranla əməkdaşlıq edən dövlət və şirkətlərə qarşı sanksiyalar. Qeyd edək ki, dünən Cəbəlütariq səlahiyyətliləri Suriyaya xam neft daşıdığı və bununla da Avropa İttifaqının Suriyaya qarşı sanksiyalarını pozduğu ehtimal edilən Grace 1 tankerini saxlayıb, Qərb mediasının məlumatına görə gəmi Suriyaya İrandan yola çıxıb. Baş verənlərlə əlaqədar Böyük Britaniyanın Tehrandakı səfiri İran Xarici İşlər Nazirliyinə çağırıb.